Sən axtarıramın üstünü açdığı qan donduran o cinayət. Fəqan da, Fərhad da, Mehparə və onun 4 qızı ilə bağlı hər şeyi bilirlər. Ana və 4 qızının vəhşicəsinə qətlə yetirilməsi. İllər öncə öldürülərək bastırılır. Məhkəmə bitdi. Həyat yoldaşı və 4 qızını öldürən Fərhada və oğluna hansı cəza verildi? Cinayətin və cəzanın şok təfərrüatları. Həyat yoldaşı və qaynanası tərəfindən aldadılaraq Türkiyəyə aparıldı. Uşaqları əlindən alınıb, bu da Bursa'da yaşayırmış. Uşaqları əlindən alınandan sonra isə deport edildi. 20 il əvvəl yeni doğulan körpəsini xəstəxanada tərk etdi. Adı nə idi qızınızın? Zeynaba, İlhamə. İllər sonra həmin ana sən axtarırama gəlib atdığı övladının axtarışına çıxdı. Bilmirəm, rədədə 6 aylıq vermişəm. Atılan o körpənin ürəyi parçalayan həyat hikayəsi. Bugün saat 15:25-də sən axtarıram da.